اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله واصحابه اجمعين اما بعد السلام عليكم ورحمه الله وبركاته اصل دوست كيمدير İnsan doğulduğu andan elə bir as ki özünə gəldi, özünü toparladı. Hey gözü yanında dost axtarır. Kimisə axtarır. Çünki insan heç vaxt tək qala bilmir. Təklik yalnız Allah çındır. İnsan hey özünə yoldaş axtarır. Ona görə də insana Bəzən ən yaxın dostu anası olur. Və bəzən ailə üzvlərindən olur. Və bəzən bağça yoldaşı, orta məktəb yoldaşı, ali məktəb yoldaşları və insan yaşadıqca özündən aslı olmayaraq hey özünə eş axtarır. Yəni tay axtarır ki, yanımda biri olsun, onunla dərtləşim onu görəndə könlüm açılsın dar gündə mənə yardım etsin onun dar günündə mən hökmən onun yardımına qaçmalıyam beləcə insan birini sevmək istəyir ətrafında hər bir növ insan yəni kişi də qadını da dost axtarır biz təbiidir ki insanlıq həyatda xətalarla böyüyürük ona görə də Elə ən böyük problemlərimizdən biri də özümüzə dost seçməkdir. Biz xətalarla özümüzə bəzən dostlar seçirik ki, o dost bizim bütün həyatımızı məhv edir. Və məhv də edə bilər, dəyərli müsəlmanlar. İllaki gənclərimiz <coughs> diqqətlə qulaq asın. Çünki sizə Allahın kitabından Rəsulullahın sünnəsindən xəbərdarlıqlar veriləcək ki, kiminlə dostluq edin? Bax ha, hər könlün çəkənlə dostluq etmə ha. Yoldaşlıq başqa şeydir, dostluq başqadır. Yoldaş hər kəslə ola bilər. Yoldaş kimdir? Yol gedirsən, sənin də bəyrəndə birisi oturub, yol yoldaşımdır. Sirdaşın deyil, könlünün cönlündə yer tutmuş birisi deyil sadəcə olaraq yol gedirsən və ya hutdakı bir yerdə işləyirsiz və ya hutdakı bir yerdə oxuyursunuz mümkündür yol yoldaşı sinif yoldaşı hərbi xidmət yoldaşı bax beləcə yoldaşlar çox olur o yoldaşların içindən özünə dost seçməlisən hə o dost kim olmalıdır Çünki o dost sənin cənnətə qədər, cəhənnəmə qədər getməyinə vəsilə ola bilər. Ona görə də bizim ən birinci dostumuz, ən üst dostumuz Allahdır. Allah. Bəli. El-Ənfal surəsi 40-cı ayədə Allah Sübhana Teala belə buyurmuşdur. "Ən-nallaha məvlākum" Nəmal müllə və nəmal nəsir. Həqiqətən də sizin mövlanız, yəni dostunuz, himayədarınız Allahdır. O, nə gözəl dostdur və nə gözəl yardımçıdır. Bəli. Ey bizim Rəbbimiz Allah. Həqiqətən də bizim himayədarımız, dostumuz bizi ən çox sevənsənsənsə heç vaxt Allah qədər bizi heç bir şey səbəb bilməz nə ana atamız nə övladımız heç kəs çünki hər kəs bizi tərk edəndə yəni bizi torpağa qoyanda əlindən gəlmir məcburdur səni ən çox sevənlər belə səni məzarə qoyub özü isti evinə getməli olur. Bu buna məcburdur. Amma yalnız sənin Rəbbindir ki, əgər sən həqiqətən də həyatda onun dostu olmusansə, o səni heç vaxt hərəkət etməyəcək. Heç vaxt. Səni həyatda anan qədər sevən ola bilməz. Bunu yadda saxla. Səni anan qədər heç vaxt heç kəs sevməz insanlar içərisində. Amma sən bilgənən ki, Sənin anan da səni məhşər günü qoyub qaçacax. Allaha deyəcək: "Allahım, məni xilas et. Övladımla özün bilərsən. Məni buradan çıxart." Və ya hətta ki, kimsə anası ilə, Allah qorusun, suda boğularsa, ana özünü birinci xilas edəcək. Çünki bu təbii prosesdir. Ondan aslı olmayan şərti refleksdir. İnsan özünü çölə atır. 1. Heç vaxt digərini atıb sonra özünü çıxartmır. O buna məcburdur. Bu bizim insanlıq genofondumuzda yatır. 1. Özünü xilas et. Bax, yalnız Allahdır ki, səni heç vaxt tərk etməyəcək. Sən ən dəhşətli mərhələləri keçəndə o deyəcək: "Ey mənim mələklərim, o mənim dostumdur." Ağ üzlü mələklər getsin, dostumun canını alsın. Məhşər günü, ağır hesab günündə o sənə sahib çıxacaq. Sənin halallaşmalı olduğun şəxslərlə birbaşa sənin Rəbbin danışacaq. Deyəcək ki, o mənim dostumdur. Onu halal ver halallıq verirsənmi? O mənim dostumdur sözünü eşidən kim deyər ki, xeyr. Hər kəs deyəcək hə. Niyə? Çünki özünün də marağı var. Çünki Allah onu da bağışlayacaq. Və yaxud da ki, onun hansısa ağır günahından keçəcək ki, qulumu bağışla. Bax, Allah sənə sahib çıxacaq. Ta ki səni öz cənnətinə salıb sonra birbaşa öz nur vəzihnini sənə göstərənə qədər səninlə dostluq edəcəkdir. Deməli, ən gözəl dostun Allahdır. Amma Allah ilə dostluqla qul dostluğunun fərqi vardır. Biz dostlarımızla çörəy yeyib, çay içirik, qonaq gedirik. Allah ilə dostluq bu şəkildə deyil. Allah sənin qəlbivin sahibidir. Sənin qəlbin hər bir xoş günündə birinci Allah elə Allaha təşəkkür etməlidir. Və hər acı günündə birinci onunla dərtdəşməlisən. Ey Rabbim Allah, sənin dostun sıxıntıya düşüb. Dostunu bu sıxıntıdan çıxart. Yalnız sən sən məni bu sıxıntıdan çıxarda biləcək. Bax onunla söhbət et. Həqiqətən o sənin dostundur. O səni o vəziyyətdən çıxardacaq. Heç kəsin gücü çatmayacaq. Ola bilər ki, sənin dünyada bir sıxıntıya düşəsən ki, səni ən çox sevənlər belə tərk etsin, məcburdurlar, gücləri yetmir. Və yoxdur ki iki sevdiyi bir-biri ilə toquşubsa üçüncü sevilən kənarda qalır. Düşünür ki ikisi də sevgiyimdir. Nə edim ki? Nə edə bilərəm ki? Bunu tutsam o biri küsəcək. Onu tutsam bu biri küsəcək. Haq da deyilən şeyi Allah bilir. Ən doğrusu nədir? Ona görə belə olan vaxtı bizim hər birimiz belə edirik. Bir tərəfli qalırıq ki ikisi ilə də dostam. Nə edim? Amma Allahdır ki ikisi ilə də dost olduğu vaxtı ikisinin də işini səhmana salır. Zahirdə biri udub, biri qaləbə çalsa belə, nəticədə ikisinə də rahatlıq verir. Bax o Allahdır. Ona görə dəyərli müsəlmanlar, dost deyəndə sənin ən birinci dostun Allahdır. Səni ruhlular aləmindən idarə edir. Heç bağışlanı tərk etmir. Sən xətalar edirsən, o deyir: "Ey mələklərim, yazmayın onun günahını." Sən səhər günah etmisən, Allah deyir: "Ey imanlı mələklərim, sizə tapşırıq verirəm. Bu qul mənim dostumdur." Əgər dostu olmusansan hə, düşmənisənsə məhv oldun. Dostu olmusansansa, yəni harada isə onu bu deyilən şərtləri icra edirsənsə ki, Allahın dostusansansa, Allah deyir: "Ey imanlı mələklərim, Gulum əgər gündüz xəta etsə, onu axşam növbəsi dəyişilənə qədər yazmayın. Günahını yazmayın. Bəlkə tövbə etdi. Yox, əgər axşam növbəsi dəyişilənə qədər tövbə etməsə ki, mələklərin də axşam növbəsi əsir namazında dəyişilir. Axşam mələkləri gəlir, gündüz mələkləri gedir. Yəni hesab yazan mələklər və onlar axşam növbəsi dəyişənə qədər onu yazmırlar. Elə ki axşam növbəsinə qədər, əsr namazına qədər sən tövbə etməsən, hə o zaman mələklər yazır. Bax ha, dostun sənin xətabı belə yazdırmır ki, bəlkə tövbə etdi, bəlkə geri qayıtdı. <coughs> Bax o gerçək dostdur. Hansı darlığın oldu, sıxıntın oldu, Allah ilə danış. Heç kəs sənə onu qədər yardım edə bilməz. Hansı sevincin içində yaşayırsansə, sevinci birinci Allahınla bölüş. De ki: Ey mənim Rəbbim, sən sən bu sevinci mənə yaşadan. Bu sevinci mənim üçün xeyirli et. Çünki bizim çox sevinç bildiyimiz bizim həyatımızı məhv edə bilər. Ona görə sənin ən gözəl dostun Allahdır. Allahın rasulu demişcə. Ölərkən Allah'ın Resulü. Onun üzüne bir sevinç geldi, bir gülüş geldi. Gülerken bele dedi. Rafiqul a'la. Uca dostum. Subhanallah. Uca dostum. Yanına gelirim. Allahu akbar. En uca dostu. Hiç vakit onu terk etmeyen. Bütün eli, obası onun düşmanı oldu. amma o dostu onu tərk etmədi. Hər yerdən ləyaqətli insanları onun ətrafında birləşdirdi. Əbu Bəkr kimi, Ömər kimi, Osman kimi, Ali kimi gözəl insanları əsl dostları onun ətrafında birləşdirirdi. Çünki onları da ora gətirən Allah idi. Onların da qəlbinə hünər verən Allah idi. Bax, ona görə də Resulullah sallallahu aleyhi ve sellem Allah'a rafiqul a'la an uca dost deyardı. Allah'tan sonra bizim en yüksək dostumuz Allah'ın resuludur. Muhammed sallallahu aleyhi ve sellem. Buna dəlil el-Ahzab surəsi 6-cı ayədir. Allah subhan təala orada buyurur ki: "En-nabiyü aula bil mu'minin min anfusihim Allahın nəbisi möminlərə onların özlərindən də əzizdir özlərindən də yüksəkdir yaxındır Bilirsiniz niyyətli əziz müsəlmanlar Allahın rəsulu sallallahu alayhi ve sallam ümmətə deyir ki qiyamət günü məni axtarsanız Ya hesabı yerində ya da qantara da axtarın. Ora tə olacağam. Subhanallah. Bilirsiniz bu nə deməkdi? Sən hər bir müsəlman hesaba qalxan günü Allah ki dedi: "Ey filancəs filancəs oğlu, qaldır başını, hesab ver." Sən təsəffül edirsənmi? Allahın rəsulu həmin sənin yanına qaçaraq gələcək. Ey Rəbbim, bu sənin kulundur itaatını etmişdir. Bax, elə oralarda olacaq ki, çünki Allah hər bir şəxsdən bunu soruşacaq. Bunu deyəcək. Bax, bu Məhəmməddir. İbn Abdullah. Sənə göndərilmiş rəsul budur. Bu, mən bunu bir din göndərdim. Əgər sənin yaşadığın din, bunun yaşadığı dinlə uyğun gəlməsə, daha heç bir söhbət gedə bilməz sənin xilasından. Məhv oldun. Ha, hə, bax iş oradadır. Sənin namazın hökman Allahın Rəsulunun namazına oxşamalıdır. Ata-babavın namazına deyil. Sənin ürəyindən keçən namaza deyil. Hökman onun namazına oxşamalıdır. Dua qaydan, onun dualarına oxşamalıdır. Qurbanın onun qurbanına oxşamalıdır. Allah üçün qurban kəsəllər. Allah'a dua edərlər. Digərlərinə deyil. Digər ziyarətgahlarda qurban kəsilməz. Şirk və küfrdür. Və ona görə də Allahın Resulü həmin orada toplanacaq. Və körpünü keçəndə ki biz bunu keçən dərslərdə danışmışıq. Sən sonuna çatana qədər Allah'a göz yaşları ilə yalvaracaq. Allahım bu qulunu xilas et. Allahım bu qulunu xilas et. Həmin vaxtı sənin heç bir dostun körpüdə səni gözləməyəcək. Heç övladın da bə deyil. Heç ata-anan da deyil. Çünki hamısı səcdədədir. Hamısı fəlakətin içində titrirləsir. Amma o rasul öz başını götürüb gedə bilərdi. O getmir. Niyə? Bütün ümmətini qorus, xilas etmək üçün durmadan deyir. Ey Rəbbim ümmətimdən biridir, bunu xilas et. Ey Rəbbim ümmətimdən biridir, xilas et. Müslümandır, sənə şərik qoşmamdı sənə iman etdi. Beş vaxtı namazlarını qıldı. Allahım bunu xilas et. Durmadan səninsin bu duaları eliyən Muhammad sallallahu alayhi ve sallamdı. Təəssüf olsun ki, bu gün bəzi cahillər hələ də utanmadan Allahın resuluna istehza edərək onun evləndiyi qadınların yaşını ölçürlər. Nə bilim, niyə çox qadınla evlənib ölçürlər və ilə xır həya etmədən halbuki Onun adı gələndə biz çox özümüzü yığışdırmalıyıq. Çünki insanlar içərisində ən birinci dostumuz odur. Bəli, dəyərli müsəlmanlar. Allahın rəsulu möminlərə özlərindən yaxındır, deyir Allah subhan təala. Bizim ən yaxın dostumuz Allahdan sonra insanlar içərisində ən yaxın dostumuz Muhammad sallallahu alayhi ve sellemdir. Onun həyatını oxuyaq. Nəyi edib o cür edək. Necə yaşayıb belə yaşayaq. Təbiidir ki biz onun ölçüsündə, tərzində yaşaya bilmərik, yəni o çox yoxsul olub. Görürrəb bizim bizə nə qədər mərhəmət etmişdir ki, yəni biz necə rahatlığın içində İslamı yaşayırıq. Onlar yoxsulluğun, yoxsulluğun son həddində İslamı yaşayıblar. Sənin ən yaxın dostun Allah'ın Resuludur. Onun yolunu tut. Onun dediklerini izra et. Nece yaşayıp böyle yaşa. Sonra insanlardan ondan sonralara geldikte ise senin en yakın dostun müminlerdir. Değerli insan, senin dövründe yaşayan, etrafında olan müminler. Bu bütün kişilere ve kadınlara aittir. Kadınlar ve kişiler. Siz yalnız Allahdan qorxanlarla dostluq edin. Çünki sənə kim Allahı xatırladırsa, kimi görəndə səni Allah ilə qorxudursa, bilginən ki, od odur sənin dostun. Necə ki, Allahın Rasulu sallallahu alayhi və sallam buyurmuşdur ki, "Lə tusahib illə mü'minən və la ya'kul ta'amak" illa taqiy. Yalnız Allahdan qorxan birisi ilə dostluq et. Çalış sənin çörəyini Allahdan qorxan yesin. Bəli, yenə yəni, süfrəndə Allahdan qorxanlarla otur. Cahillərlə deyil, şarab içillər, uyuşdurucu qəbul edirlər və ya xuddakı zina ətrafında birləşib dost, dostluq edirlər birlikdə. Subhanallah, onlar dostlar deyil. Onlar dostlar deyil. Onlar bilirsiniz, qiyamət günü nə deyəcəklər bir-birinə? Çaş ki səni tanımayaydım. Çaş ki səni tanımayaydım. El ahila yuuma izm ba'duhum li ba'din adubban illa al-muttaqin. Allah Subhanahu tala deyir. Nəzə nəzə dostlar bir-birinə düşmən olacaqlar bu gün. Yəni qiyamət günü. Yalnız Allahdan qorxanlar müstəsna odur. Ya ibadillahi khaufun alaykum alyawma wala an tum tahsanun. Ey Allahın qulları, siz bu gün qorxmayacaqsınız. Sizi kədərlənməyə də qoymayacağam. Niyə? Çünki sənin dostun takvalılar olub, Allahdan qorxan. Bəli, dəyərli müsəlmanlar, dəyərli kişilər və dəyərli qadınlar, takvalı adamlarla dostluq edin ağlaksızlarla əyyaşlarla zinakarlarla deyil onlardan sizə xeyir gəlməz çünki Allahın rəsululu sallallahu alayhi və sallam buyurmuşdur ki yaxşı dostla pis dostun misalı körükçü ilə ətir satanın misalına bənziyir körükçü bir zül detal olur cihaz olur ee onu qaldırıb basırlar, o yel verir. Əlovı, alovu, alovlandırır. Dəmirçilər də dəmiri döyür. E, müasir dövrdə qızılçılarda da olur. Yəni e, detaldır, özündən yel verir, e, alov alovlanır və dəmirçi də işini, zərgər də işini görür. Yaxşı dost, ətir satana bənzəyir. O nədir? Yəni ətir satan dostun olsa, onun dükanına getsən, o ya sənə ətir hədiyyə verər, ya da heç nə verməsə də sənə, sən ən azı onun yanından gözəl qoxu qəbul edib çölə çıxarsan. Yəni könlün açılar. Yaxşı mömin dosta belədir. Sənə ya yardım edəcək Ya heç yardım etməsə də sənin yanında Allahı xatırlayacaq, Allahdan danışacaq, sən ondan zövq alacaqsan. Pistostu isə körüksiyə bənziyir. Pistost ya sənə hökmən zərər vuracaq, alovu, körükü körükləyəndə bir də görürsən ki, alovun içindən bir qığılcım gedir dəyirsənə paltarını yandırır, geyiminı yandırır, ya gözünə düşür, ya əlini yandırır, hökmən zərər vurur. Pistost ya belədir. Heç nə etməsədə, heç nə etməsədə o körücün iyi hissi sənin üzərinə qonacaq. Bax, bu uşdurucu tacir ilə, zinakar ilə, Allah'a şərik qoşanlarla dostluq etsən, heç zərər verməsə, sənin xəyallarına bir təsir buraxacaq. Sən ismətli qadınsan. Namussuz qadınla dostluq etmə. O sənə elə sözlər danışar ki, qəlbini oynadar. Qalbdə elə adından məlumdur qalb. Yəni çönən bir şey, testez dəyişən. Testez dəyişir. Namaz qılırsan, namazın içində qalb küfr fikirləşir. Və yaxud da ki, ən səmimi dostu var, sənə şübhə salır. Qalb də oynaçdır, testez dəyişir. Sən şübhəli insanlarla dostluq etmə, səni zay edər. Allahdan qorxanlarla dostluq et. Allahdan qorxanla dostluq et. Çünki o sənə xeyir verər. Amma şər isə sənə şər verər. Lüşbəti sənin üçün halallaşdırar. Məcbursan, nəyin əməlisən, çarən yoxdur. Etməsən övladların necə edəcək? Beləcə səni aldadacaq. Sənə bunun tərkibində heç nə yoxdur deyə sənə əvvəl 0% li pivələri içdirəcək. Sonra 1%-a keçəcəksən, sonra səni yavaş-yavaş azdıracaq. Çünki Yavaş yavaş qanında onun tərkibi çoxaldıqca sənə Allahın sözləri keçmir yanında. Keçmir Allahın sözü yanında. Yanlış düşünürsən. Baxışların dəyişir. Ehtiyatlı olun dəyərli müsəlmanlar. Özü də bu günümüzdə, bu günümüzdə hər yer fitnə fasıldır. Gənclər, orta məktəblərzdə və ya hətta ki ali məktəblərdə kiminlə dostluq etməyinə bax. Bax ha, o səlğın axloğu yüngül olan insanlar bəzən maraqlı görünür adama çünki çox şən görünür həyatı şəndir onun ona şeytan həyatı şən göstərib aldanma ha onun həyatına ehtiyatlı ol ha sən o adam deyilsən sən Allahın dostlusan sənə yaraşmaz şeytanla da dostluq edəsən Allah ilə də dostluq edəsən bu mümkün deyil ola bilməz belə Allahın dostu Allah'a samimi olanlardır. Sen Allah'ın dostları ilə dostluq et. O sənə xeyir gətirəcək. Bilirsən, Həsən. Dost he, xoş günlərdə olmur ki, sənin dar günündə olur. Sənin dar günündə ola bilər. Sən həmin gündə o səni tərk etməyəcək. Dar gün bilirsən nədir? Hökmən deyil maddi ha. O ola bilsin ki, sənə mənəfi dayağ olsun. Necə ki Allahun Resulü sallallahu aleyhi ve sellem buyurmuşdur ki dostluq et. Dostunu e, dostluq edin. Zalıma da yardım edin. Mazluma da yardım edin. Sahabelərdən soruşur: "Ya Resulullah, zalıma mazluma yardımı başa düşdük. Mazluma yardım edirlər. Təsəlli verirsən, yardım edirsən, bir yolla onu vəziyyətdən çıxardırsan. Mazluma necə, e, zalıma necə yardım edək?" O ki zalımdır, zülm edib, deyir dostsanssa, dostsanssa, dostunu ayıl ki o zülm edir. Qoyma etsin. Başa sal ki etdiyin zülmdür. Etmə bunu. O da ona yardımdır. Deməli biz hökmən deildir, ideal adamlar olmalıdət ətrafımızda. Biz əgər Allahdan qorxanıqsa, o sənin dostundur. Amma Allahdan qorxur bu o demək deildir, həmişə sabit olacaq. Yəni haçan gördün ki, qəlbinə fitnə düşüb, həmin onu oyat. Tərk etmə. Demək ki, mənənə özü bilər. Xeyr, de, saxla, yolunu tap. Bir yolla onu başa sal ki, dostum, düz yolda değilsən. Fılanças sənə yaraşmaz. Onunla ailə qurmaq. O budur, belə-belə insandır, səni azdıracaq. O şirk əhlidir, o küfr əhlidir. Sevgi dediğin, sevgi dediğin bazen şehvetle qarışır. Çünki çox insanlar var, bir könüldən min könüllə aşiq oldum deyir. Halbuki onun aşiq olduğu şehvətdir. Sevgi deyil. Əslində, lap əslində ideal sevgidə heç şəhvət duyğuları olmur. İdeal sevgi tamamilə başqa şeydir. Yəni insan birini sevdisə, sevdiyində bir şəhvət duyğularına görə sevibsə, onun hansı hissəsini isə bəyənibsə, o bilsin ki, bu sevgi deyil. Yəni bu odur ki, evlənə bilməz. Evlənə bilər, amma bilginən ki, Allahın dediyi sevgi deyil bu. Çünki sevgi olanda səndə maraq olmur. Əsl sevgidə maraq olmur. Sevgi maraqsız olur. Hətta sevənin özü belə düşünür ki, mən bunun nəyini sevirəm? tapa bilmir. Bax, odur sevgi. Yoxsa onun bir gözəl bir hissəsinə aşiq olmusan, ona sahib olmaq istəyirsənsə, o şəhvətdir. Çaşmısansan, sən. sən şəhvətlə sevgini qarışdırmısan. Sevgi ülüvi bir şeydir, gözəl bir şeydir. Söz yox, nəticə etibarı ilə tutaq ki, bir qız bir oğlanı sevibsə, bir oğlan bir qızı sevibsə Onlar ailə qurularsa, əlbəttə ki, bu ailənin qurulmasından sonra şəhvəti də olur. Bu təbii prosesdir. Bunu Rəhman və Rəhim olan Allah insanlara vermişdi. Burada qadağa da yoxdur. Əgər sevilə bilərsə və böyükləri də buna razı olublarsa, bu təbiiidir. Bu baş verəcəkdir. Amma başlanğıcdakı sevginin səbəbi isə ülvi olmalıdır. Ülvidirsə, yəni heç bir maraq yoxdur. Özüm də bilmirəm, nədən vurulmuşam, nədən sevirəm onu. Bax, o əsli sevgidir. Bax, belə dostlar axtarmaq lazımdır, belə ailə qurmaq lazımdır. Belə ailə qurmasan, sənin diqqətini çəkən gözəllik sabahları başkasında görəcəksən. Niyə bunu seçdim deyəcəksən. Və beləliklə də ailədə soyumalar gedəcək və zaman keçdikdən sonra heç sevməyəcəksiniz. Ya sevməyə, sevməyə bir ömür yaşayacaqsınız və yaxud da ki bu ayrılmaqla nəticələnəcəkdir. Ona görə dəyərli müsəlmanlar, ailə seçəndə, dost seçəndə diqqətli olaq. Bir az özümüzü də kontrol edək. Axı biz insanıq, xətayarıq. Axı biz unutqanıq. Bəlkə unutmusan bir şey. Etibar etdiyin bir dostunla məsləhətləş. Gör, dəyərmi belə birisi ilə dostluq etməyə? Gör, dəyərmi belə birisi ilə bir ömür yaşamağa? Ömür dediyin nədir? Sənin ömür dediyin sənin dünyada varlığındır. Heyf deyilmi bu qısa müddətdə sevmədiyin birisi ilə həyatını məhv edəsən? Ona görə də bu işlər, eee, çox vaxtı evlənənlər gənc olur. Onların yaşının həddi deyil. Bu qədər bilsin. Ola bilər bu qədər bilməsin. <coughs> İnsanları tanımaq kimi. Ona görə də tanımaq şərt deyil. Tanımağ şərt deyil. Birinci sevgiyə bax. Gördün ki, sevərkən səbəbini bilmirsən. Amma sevirsən. Bax odur sevgi. Doğrusu odur. O artıq Allahın sənin üçün təyin etdiyidir. Dost da seçərkən, dost seçərkən bax bu işlərinə bax. Gör o dostun Allahdan qorxandır ya yox. Gördün ki yok, bu dünya şehvetiyle yaşayan, dünya arzuları arzularıyla yaşayan birisidir. Ama nedense hoşuma gelir. Nedense könlümə yatır. Bilginen ki şeytan seni heveslendirir. Şeytan gözünü tutup, sen heveslenirsen, seni buna zalak etme isteyir. Sonra senin hayatını körlayacak. Bak bu sevgi değil, bu dostluk değil. Bu şeytanın aldatmasıdır. Hökmən, gördün ki biri Allah'tan korkandı. Böhtan danışmır, qibət etmir. Sən qibət edəndə deyir ki, xahiş edirəm danışma. Danışmır. Başqasının sözünü danışmaqdansa, elə gəlin mənim dərdimi danışaq. Sənin dərdini danışaq. Qiyamət günü Allahın yanında necə hesab verəcək, onunla danışaq. Daha bizə xeyirli olsun. Bax, o sənin dostundur. Amma sənin xoşuna gəlməyəcək o dost. Heç vaxt. Sənin xoşuna gəlməyəcək. Xoşuna gəlməməyinin səbəbi isə şeytandır. Şeytansə nə deyəcək? Heyfi döy filankəs. Oturur şirin şirin söhbət edir. Halı bu günkü o şirin söhbət. Sabahları qiyamət günü sənin o sözü deyəcəksən. Çaşki filankəsi özümə dost tutmayaydı. Bəli. Dəyərlim müsəlmanlar. Həyat çox dəyərlidir sözün əsl mənasında. Çünki sənə verilmiş bu həyat bir şansdır. Nə qədər bacarırsan axirət üçün əməl yığ. Sən təsərrüf et. Sahabələr olub ki, özlərinə ev tikəndə, biri daşdan ev tikəndə ona təəccüblə baxıb deyirdilər: "Sən daşdan ev tikirsən? Subhanallah. Sənin deyəsən çox yaşamaq arzun var." Yəni indi demirəm daşdan ev tikməyək. O onların dövrü idi, bu bizim dövrümüzdür. Bu şey dəyişə bilər. Amma axlaq, amma dosta baxış Şur dəyişməməlidir. Şur hələ 10 min il gündən qabaq necə idi? Ən doğrusu, bu gün də odur. Şur dəyişmir. Amma texnologiya dəyişir, tərəqqi olur. Yəni insanların şəraiti genişlənir. Bunlar belədir. Yəni biz bu günümüzü yaşayırıq. Yəni bu günümüzdə daşdan ev tikirsən, amma çox deyil, çox deyil. Bu nədir? Hər şəhərdə ev tikirsən. Bu nədir? Dayanmadan bunlarla məşğulsan. Bununla məşğul olma. Axirətəنسin bir şey qazan. Allah şahiddir ki, sən elə etsən, daha uğur qazanacaqsan. Çünki sən burada çox saraylar tikməklə məşğulsan. Halbu ki, burada 50 il qalacaqsan. Bu saraylarda 60 il, 70 il, 100 il qalacaqsan. Amma əbədi gedəcəyin yerdə çox kiçik bir şey tikmisən, ən yaxşı halda. Halbu ki, oran daha çox vacibdir sənə. Oranı tik. Oranı da tikmək üçün deməli bizim bugünkü mövzumuz nədir? Dostluq. Yaxşı adamlarla dostluq et ki, sənin oranı xaraba qoymasın. Dost qoyur ha. Çox insanları dost, qadınları əxlaqsız etdi, kişilərimizi uyuşdurucu bağımlısı etdi. Hə, çox insanların ailəsini dağıtdı dostlar. Dostlar yanlış sözlər, yanlış xəbərlər, qıbətlər, böhtanlar ailələri dağıtdı. Yəni dostu xırdəş el zann etməyin. Kimsə də dost seçərkən özünü ağıllı zann etməsin. Dostum kimdir ki mənə göz gəlsin? Mən ondan ağıllıyam, demə. Söhbət ağıldan getmir. Sən ağıllı ola bilərsən. Amma sənin içindəki duyğular oynaçdı. Həvəs oynaçdı. Şəhvət çox təhlükəlidir. Bir insanın şəhvəti qalxdısa, ayəd ona təsir etmir. Allahın resulu elindən tutup xilas eləyə bilməyib. İbrahim əleyhissalam atasına yalvardı. Ata odla oynayırsan. Atası ona qulaq asmadı. Hətta onu döydü, qovdu. Niyə? Dünyanın şəhvəti tutmuşdu onu. İstədiyi kimi yaşamaq istəyirdi. Bax, elədir dəyərli insanlar, dəyərli xüsusən gənclərimiz, özünüzə dost seçəndə çox diqqətli olun. Etibarlı insanları dost seçin. Sənə acıq gəlsə belə bəzi dostlarını tərk etmə, əlində saxla. Çünki sənin çox vaxt xoşlamadığın onun o sözləri, əgər Allahın sözüdürsə, bil ki, nə ki səni xilas edən dostun odur. Ona daha yaxınlaş, onun qiymətini bil. Sən də ona, o da sənə yardım edin bir-birinizə. Allah Subhanahu taala bizə əvvələn dost olaraq bəsdir. Allah bizə bəs edir. İnsanlardan ise bilet bizim en birinci dostumuz Muhammed sallallahu aleyhi ve sellem'di. Sonra ise müminlerdir senin dostluğun. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.